Azərbaycan xalqının böyük oğlu. Ümumili liderimiz Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi hər iki dövrdə bölgələrimizə tez-tez səfərlər edir. Tapşırılan işlərin icrasına şəxsən özü nəzarət edirdi. Təbii ki, bu səfərlər həmin bölgələrdə işlərin sürətlənməsi ilə bərabər həm də gözəl, şirin bir xatirəyə çevrilirdi. Və biz də Aran Ağcabədi televiziyası olaraq dahi liderin səfərləri zamanı onu görmüş, onunla görüşmüş insanların xatirələrini toplamaq, video lentə almaq üçün həmin kəndlərin sakinləri ilə görüşlər təşkil edirik. Və beləliklə gedəcəyimiz ilk ünvan Ağcabədi rayonunun Hacıbədəlli kəndindədir. Burada iki nəfər sakinlə görüşümüz olacaq. Ulu öndərimiz deyirdi ki, nə qədər Azərbaycan xalqı var, mən də varam. Mən isə Azərbaycanda əbədi olacağam. Bəli, nə qədər Azərbaycan xalqı var, onun adı hər zaman dillərdə əzbər olacaq. Fəaliyyəti daha geniş araşdırılacaq, daha dərindən öyrəniləcək. Öyrənildikcə bu şəxsiyyəti daha dərindən tanıyacaq, tanıdıqca daha böyük qürur duyacaq. Mənim iş fəaliyyətimin böyük hissəsi dahi liderin ömür yolunun, fəaliyyətinin öyrənilməsi və təbliği ilə bağlı olub. 13 il Ağcabədi rayon Heydər Əliyev mərkəzində çalışmışam. Həmin illərdə digər əməkdaşlarla birgə dahi liderimizi görmüş, onunla söhbət etmiş insanları axtararaq, onların xatirələrini toplayaraq, rayon rəhbərliyinin dəstəyi ilə Heydər Əliyev və Ağcabədi adlı bir kitab çap etdirdik. Kitabda Ulu Öndərlə görüşmüş ziyalılarımızın, həmçinin sadə kənd adamlarının xatirələri, həmin səfərlər zamanı çəkilmiş fotoşəkillər yer almışdı. İndi fəaliyyətimi Ağcabədidə çıxan Doğma Aran qəzetində davam etdirirəm. Buradakı kollektivimiz də dahi liderin siyasi irsinin təbliğ olunması, bununla bağlı görülən işlərin işıqlandırılması üçün bütün imkanlardan istifadə edirlər. Qəzetin səhifələrində, həmçinin Aran qəzeti az saytında, Aran Ağcabədi internet televiziyasında təqdim olunan materiallar bunun bariz nümunəsidir. Və əlbəttə ki, bu illər ərzində dahi liderlə görüşmüş digər şəxsləri tapmaq istəyi hələ də məni tərk etməyib. Çox axtarışlardan sonra əməkdaşlarımızdan aldığım xoş xəbərin sorağı ilə gecikmədən iki kəndimizə üz tuturuq. Əslində bu insanların elə də çox xatirələri yoxdur. Bəzisi ulu önləri sadəcə yaxından görüblər, ünsiyyətləri olmayıb. Amma görüşdüyümüz şəxslərdən alacağımız ən kiçik məlumat da bizim üçün bir tarixdir. Və mən bu tarixi indi kitab şəklində çap etdirmək yox, video materiala çevirmək niyyətindəyim. Hələlik Hacıbədəlli kəndindəyik. Beləliklə, gəlin görək müsahiblərim Dilarə Salahova və İbadət Kərimov Ulu Öndərin özünü Ağcabədiyə səfərlərinin necə xatırlayırlar, onunla necə ünsiyyətlər olub. Dilarə xanım, xoş gördük. Xoş gördük, xoş gəlmişsiniz. Çox sağ olun. Bildiyiniz kimi bu il dahi liderimiz Heydər Əliyevin anadolmasının 100 illiyi qeyd olunur. İlimiz də Heydər Əliyev ilidir və bu çərçivədə bir çox tədbirlər keçirilir. Və Aran Ağcabədi televiziyası olaraq biz də dahi liderimizi görmüş şəxslərlə görüşlər keçirib onların xatirələrini toplamaq istədik və gəldiyimiz ilk ünvan da elə sizin ünvanı oldu. Mən çox istərdim ki, elə o illər haqqında bir xatirələrinizi, o zaman siz hansı işlə məşğul idiniz, dahi liderimizi neçə dəfə görmüşsünüz, xatirənizdə necə bir insan kimi qalıb, çox istəyərdim xatirələrinizi bizlə bölüşəsiniz. Olar. Mən dahi liderimizi bir neçə dəfə görmüşəm, amma şəxsən görüşdüyüm, onunla şəxsən salamlaşdığım bir dəfə olub. 82-ci ildə Ağcabədi rayonuna səfəri vaxtı. Mən dedim ki, ondan əvvəl də görmüşdüm. Çünki mən o vaxt 85-ci illərdə Azərbaycan SSR Sovetinin deputatı olmuşam. O bütün sessiyalarda Moskvaya gedənə qədər iştirak eləyirdi, həmişə çıxışları olurdu. Ağcabədi rayonuna səfəri vaxtı biz onu rayonun məsul işçiləri ilə Ağcabədi gələndə orada qarşıladıq. O hamı ilə görüşdü, çox səmimi hal-əhval tutdu. Hətta belə bir söz dedi ki, mən keçən dəfə Ağcabədiyə gələndə sizin işləriniz haqqında bir neçə irad tutmuşdum. İndi baxıb görərik ki, onlardan nəticə çıxarılıb, yoxsa yox.
Orada biz görüşdük, söhbət elədi, ayaq üstü orada onu qarşılayanlarla. Ondan sonra onun bir neçə kolxoza səfər olacaqdı. O cümlədən bizim kolxoz Zobaq Səməd Turxunun adını daşıyırdı, bizim kolxoza da gəldi. Orada yenə görüşdük, böyük yığıncaq iclas oldu, nitq söylədi. Hətta cəmaat hamı istəyirdi ki, onu yaxından görsün, onunla yaxınlaşsın. Sözü olanlar da var idi. O dedi ki, heç kimə mani olmayın. Qoy kim istəyir yaxına gəlib, nə sözü var desin. O hətta Ağcabədə rayonunun girişində, orada da ora toplaşan adamlar üçün də dedi o sözü. Kimin nə sözü var? Kimin nə sözü var? Yəni, cəmaatın qarşısını kəsməyin də. Bax, belə dedi ki, cəmaatın qarşısını kəsməyin, qoy kim istəyir yaxına gəlib, nə sözü var desin. Mən onu xatırlayıram, böyük insan, o dərəcədə də diqqətindən heç nə yayınmayan, hər şeyə ciddi fikir verən, çox gözəl bir insan kimi tanıyıram. O vaxt onun hansı kəndə, rayona gəlməyi, orada yaşayan əhali üçün böyük bir fəxr idi. Ki, Heydər Əliyev bizim kəndə gəldi, Heydər Əliyev bizim kolxoza gəldi. Sonra rayon mərkəzində böyük iclas oldu, orada da geniş nitq söylədi. Onun Ağcabədə rayonuna gəlişi çox əhalidə o qədər ruh yüksəkliyi yaratdı. Hamı üçün xoş idi demək olar ki. Mən də şəxsən onu görən, onunla şəxsən görüşən, hal-əhval tutan bir adam kimi bununla həmişə qürur duymuşam. Həmişə fəxr eləmişəm ki, Heydər Əliyevi mən də görmüşəm. Çox gözəl. Sizin özünüzə bizim üçün bir tarixsiniz. Sağ olun. Ümumiyyətlə, Heydər Əliyevin bu rayonlara səfərləri yəni boş yerə deyildi. Təbii ki, o işlərə nəzarət etmək üçün, şəxsən nəzarət etmək üçün gedirdi. Ax, mən qeyd elədim ki, o dedi ki, keçən dəfəki səfərimdə mən bir neçə irad tutmuşdum sizə. Onun hətta onlar da yadındaydı. Yəni, canlanma hiss olunurdu mu? Doğru, yani, çox böyük, çox böyük canlanma hiss olunurdu, çox böyük canlanma hiss olunurdu. Hamı üçün o böyük bir sevinc idi. Onun hətta gəlişindən bir neçə gün qabaq da hamı əhalidə belə bir coşku, fikir var idi ki, Heydər Əliyev bizim kəndə gələcək, bu kolxoza da gələcək, bizim kəndə də gələcək. Böyük bir sevinc idi əhali üçün. Çünki o əhalinin içində belə çox səmimi, çox o boyda dahi insan çox səmimi görüşürdü, yaxınlaşıb görüşmək istəyən adamlarla. Mənim xatirimdə də belə qalıb. Bugün Heydər Əliyev irsi, Heydər Əliyev siyasəti uğurla həyata keçirilir və bu siyasətin nəticəsidir ki, bu məktəbin nəticəsidir ki, biz uzun illərdən sonra məhz zəfərimizə qovuşduq. Böyük bir qələbə əldə elədik. Bu haqda fikirlərinizi istərdim bölüşəsiz. Siz elə özünüz çox gözəl qeyd elədiniz ki, Heydər Əliyevin böyük irsi doğrudan da çox gözəl, ardıcıl davam eləyir. Bizim Ağcabədə rayonu demək olar ki, cəbhə bölgəsi sayılır. Biz o müharibənin tam müharibənin içində olmasaq da o dəhşətlər çox yaxınımızda oldu. Çox o dəhşətlərin şahidi olduq. Kəndimizdən də şəhidlərimiz olub. Əlbəttə bu o siyasətin parlaq bir nəticəsidir. Ki bizim bu qədər böyük qələbə qazanmağımız. Bu qələbə ilə hamımız fəxr eləyirik. Hamımız şəhidləri həmişə uca tuturuq. Onlar daim yaşayacaqlar. Bu Heydər Əliyev irsinin davamçısı İlham Əliyev doğrudan da böyük siyasət yeridir. Çox gözəl, biz çox razıyıq. Mən işlədiyim müddətdə Əliyevlə olmuşam. Gələndə əvvəlcə başlayır, soruşur, nə problemimiz var. Ondan sonra da başlayır iş haqqında. Ondan sonra nə bilim, deyir ki,
her yeri belə bir işləmişsiniz, yoxsa buranı bəzəmişsiniz mən gəldiyimə görə? Dedi ki, orada, hələ bəlkə də bura o tərəfdən zəif idi. Elə, həqiqə də elə işləyirdik. İşdə gördüyümüz işlər nöqsan yox idi. 82-ci il iyulun 13-də. Gün ortası təxminlə saat 12-nin yarısı idi. Bir də o Heydər Əliyev o vaxt nə soruşurdu ki, onda adam düz deyə bilmir, düzünə baxmaq olmurdu. Baxanda elə bir zəhim adamı, nəsə adam özünü itirirdi. İntihası, su biraz danışandan sonra deyir ki, özünüz Cəmilə yaxşı danışır, nə bilmir. Belə. İnsanların problemləri ilə müqayir. Hə, deyir, nə probleminiz var, yox, varsa bana deyin, utanmayın, çəkinməyin. Onda da elə az çox elə traktoristlərə nə qayğı vardı onu göstərirdilər kolxoz tərəfindən. İşimiz də yaxşı olurdu elə. 10 il işlədim mən o müddətdə. 10 ildə də birinci yerdə getdim kolxozda. Onda da planı birinci doldururdum. Bax, şəxsən bizim bir qadı. Hər sahədə elə bildi ki, o sahənin mütəxəssisidir. Nədən danışırsa elə bildi ki, elə bu kişi elə, Allah onu ondan ötü yaradıb. Da o problem yoxdur ki, elə böyründəkinə soruşa ki, filan iş nədir, nətər. Elə bu danışırdı, soruşurdu ki, bilirsən elə bu iş sahədə işləyibdi. Ona görə də elə bunu görəndə nə var, nə soruşurdu, onu da düzün deyirdik də, olduğu kimi. Burada şəkildəki sizsiniz də, öyləmi? Bu haradır, yəni hansı səfəri zamanı çəkilmiş bir şəkildir bu? 1982-ci ildə, iyun ayının 13-də. Sahəmizdir, pamuk becərdiyim sahədir. Hansı birqada? Qəmbərov tapdığım birqadası. Ha, tapdıq Qəmbərovun birqadası. Sentnerdən oradan danışandan sonra da dedi ki, dedim ki, bunun becərindən sonra da pambığı yığacaq. Dedi, bununla nətər yığasın? Dedim, bu kəbin kanatsız götürəcək, onu göstərirəm əlini. Aha. Qoyacaq kənara, aparatla yığırıq onun üstə, pambığı yığırıq. Pambıq da noyabrın 7-sinətən yığılırdı. 7-si günü təhvil təslim olurdu, ta yekunlaşırdı maşınla pambıq yığmaq. Pambıqdakı yüksək səviyyədə yığırdıq, verirdik, məntəqələrə gedirdi. Dahi liderimizi görmüş şəxslərlə görüşmək, onların xatirələrini toplamaq üçün növbəti ünvanımız Ağcabədi rayonunun Salmanbəyli kəndidir. Salmanbəyli bizi çox gözəl avhavi ilə qarşıladı. Növbəti müsahibimiz olan Səfər əminin evindəki huzur, ağsaqqala olan dəyər, ağsaqqalın özünün digər ailə üzvlərinə olan hörməti bizi xeyli duyğulandırdı. Dünyamızın bu qarışıq vaxtında hələ də gözəl dəyərləri qoruyub saxlayan bir ailədə qonaq olmaq, bu yaşında çox sərbəst və sərras şəkildə fikirlərini ifadə edən yaşlı nəslin nümayəndəsini dinləmək, onun ulu öndərlə bağlı xatirələrini yaddaşa köçürmək böyük zövq idi. Səfər əmi o illəri belə xatırladı. Heydər Əliyev, rəhmət Heydər Əliyevi yaxından görməyimin bir neçə dəfə rayonda olubdu. Onunla yaxından görməyimin birinci səbəbi mənim həmin iclasda iştirak eləməyim olub. Təsərrüfatı gəzən üç dəfə dəqiq mənim yadımdadır. Birində kolxozları gəzəndən sonra iclas başladı. İclas başlayanda müəyyən sahələrdə olmuşdu özüm. Fax məhsuldarlığı gözləyib. İclasın gedişi ayrı, özü sözə başlayanda dedi ki, Ağcabədi cəmaatı qoçaq cəmaatdır. Ağcabədi cəmaatı zəhmətkeş cəmaatdır. Çox sağ olun ki, o zəhmətin bəhrəsidir ki, bol məhsul yetişdirmişsən sahələrdə. İsmail rəhmətli İsmailov birinci katibidir. Dedi, yoldaş İsmailov, mən sahələrdə olmuşam, sentiner biraz da artırmaq olar. Üç dəfə müraciət elədi. Üç dəfə müraciət elədi. Üçündə də İsmailov dedi ki, yoldaş Əliyev, itkiyə, pambıq itkisinə yol verməyəcəyik, son qozasına dək yığıb təhvil verəcəyik. Nəhayət, iclas yekunlaşandan sonra, bu da mənim xatirimdədir ki, çox dəqiq kadro seçimi vardı. Düzgün kadro seçimi vardı. Məsələn, mən kiməm ki, ona qiymət verəm, amma fax-faxlığında işlədiyim adamın, irəllətdiyim mən, şahidiyəm, icazə versəniz, onu da deyərdim. İnqilab Nadirov vardı, Komsomolun birinci katibi idi. Burada indiki vaxtdakı 65 yaş tamam olanda işdən azad olunan tək ki, Komsomolun da tövsiyəsində belə idi. 35 yaş tamam oldu.
fəaliyyətinə görə, əmək fəaliyyətinə görə, təsərrüfat fəaliyyətinə görə kommunist olmalıydın. Və ya da sıravi insan, kommunist, ona komsomol demək olardı. Çünki buna, mənim ona görə məlumatım var ki, Azərbaycan Komsomol Komitəsinin birinci katibi İnqilab Nadirov olanda mən bu kolxozda kolxoz komsomol təşkilatının katibi olmuşam. Vahid İsmailov artıq İnqilab Nadirovun komsomolluq devri keçirdi deyə onu göndərdi Bünyatov adına kolxozunda kolxoz sədri. Talihə getirdi. Həmin müddətdə rəhmətli Heydər Əliyev gəldik rayona. Gələndə sahələrin bir neçə kolxozda oldu. O cümlədən Bünyatov kolxozunda sahələri gəzəndən sonra deyilənə görə İnqilab Əli Nadirovla da münasibət söhbətləri olubdur. Ancaq iclas zalında bir dəfə də olsun İnqilab müəllim adını çəkmədi. Sonra təsadüf bu rayonda yaşayırıq da hər şeyi bilirəm. Təsərrüfatın yekunundan sonra Azərbaycan Partiya Komitəsinin ikinci katibi göndərildi. İndi dəqiq yadımda deyil ki, bilmirəm o 2 ildir işlədimi, 3 ildir işlədimi. Nəhayət yaxşı kadro kimi. Bunu mən bəyəz sizə dedim ki, kadro seçimində çox yüksək istedada malik idi. Göndərdi Kəlbəcər kimi rayonu, ən ağır rayonu. 12 il yarım orada işlədi. 12 il yarımdan sonra çıxarıldı, bilmirəm, gəldi Bilaqədi rayonuna. Rəhmətli Heydər Əliyev ikinci dəfə hakimiyyətə gələndə aradı, axtardı, onu Bilaqədi rayon partiya komitəsində bir yenə katib qoydu. Bax, mən belə görmüşəm Heydər Əliyev. Yaxşı xatirimdədir. Mərkəzi komitədə qabaşçılar, maldarı üzərə qabaşçılar müşavirəsi çağırıldı. O vaxt hər rayon öz qabaşçılarını müəyyənləşdirib həmin iclasa göndərdilər. O cümlədən sosializm yarışının qalibi mən olduğum üçün ferma müdirlərindən mən getdim, 5 nəfər sağıcı getdi, rayon komsomol komitəsinin birinci katibi, həmkarlar təşkilatının sədri, qəzet redaktoru, birinci katib, rəis falkom, istehsalat idarəsinin rəisi, bu yoldaşlar getdi iclasa. İclas başladı, 3 saat yarım davam eləyəndən sonra dedi ki, dəsən sizi çox yordum. Bu onun ifadəsidir, ya dəqiq yadımdadır. Dedi, dəsən sizi çox yordum. Gəlin indi səhnəni verək Zeynəb xanıma. O oxusun, biz də qulaq asaq. İclas da yekunlaşandan sonra qayıtdı, gəldi. Hər kəs öz işinə məşğul oldu. Gəlişinin həməşə uğurlu olubdur. Həməşə. Ağcabəd rayonuna gəlməkdə həməşə uğurlu olubdur. O cümlədən çox Azərbaycana Sovetin vaxtında çox yüksək nəticələr olur, çox xeyirlər veribdir. Ancaq o bugün cismən bizim həyatda yoxdur. Ruhan yaşayır, yaşayacaq da. Çox şükür Allaha ki, onun övladı İlham Əliyev, bacarıqlı siyasətçi, çox müəyyən, biz erməni kimidir ki, Azərbaycan torpağı ala bilər? Onun havadarları, ən yüksək devlətlər ona kömək elədi. Ancaq bu sübut elədi. Həm erməninlə məhv elədi, həm onların havadarlarını. Bundan fərəhlə danışmaq olar. Günləri Heydər Əliyevin yüzilliyin özü həyatda olmaya qeyd edirsiniz. Müəyyən hərəkətlərinə görə, o ağıllı siyasətinə görə, səhrədi qoyub, kim kim olduğunu bildirdiyinə görə, indi bilmək olar ki, kim kimdir. Və bir daha Azərbaycanı sübut elədi bütün devlətlərə ki, Azərbaycan Azərbaycandır. Hava yerə demir ki, Qarabağ Azərbaycandır. Hər hənin bir arzusu var. Mən arzu eləyirəm ki, rəhmətli Heydər Əliyev həyatda olmuyor onun 100 illiyi haqqında çalışırsınız. Mən arzu eləyirəm ki, İlham Əliyev canlı-canlı yaşaya-yaşaya həyatda, nəvələri ilə oynadığı halda yaşasın, 100 ili tamamı onun haqqında belə çəkilişlər aparasınız. Səfər əmi ilə sağollaşıb üzü şəhərə doğru üst tuturuq. Təəssüratlarım isə belədir. Həqiqətən də, xalqın sevimlisinə çevrilmək, onların qəlbində əbədi yer tutmaq çox çətindir. Amma dahi lider bu yeri qazanıb, qazanmağı bacarıb. Və illər keçsə də, o sevgi azalmır, əksinə, daha da dərinlərə kök atır.